Tovuz suvarma sistemləri idarəsi tərəfindən su itkisinin qarşısının alınması üçün kanallar və arxlar lildən və kolkostan təmizlənir, çay məcralarında təmizlənmə işləri aparılır. Bundan başqa kanallar üzərində olan hidrotexniki qurğular da təmir olunur. Su itkisinin qarşısının alınması istiqamətində torpaq məcralı kanallara beton üzlük çəkilir. Əkin sahələrində su təminatının yaxşılaşdırılması üçün və su itkisinin qarşısının alınması üçün arxlar və kanallar lildən kolkostan təmizlənir. Bildiririk ki, 177 min kubmetr arx və kanallar lildən kolkostan təmizlənmiş. Texnika girə bilməyən ərazidə 10 min kubmetr əllə təmizlənmiş. 135 min kubmetr çay vadisində işlər görülərək sakinlərin istifadəsinə verilmişdir. Bundan əlavə su itkisinin qarşısının alınması üçün almadarın arxında 1138 metr, bugünə kimi paslav arxında 6000 metrdən yuxarı beton üzü çəkilmişdir. Rayonda suvarmanın 8000 hektardan çoxu su barteziyan quyuları vasitəsilə həyata keçirilir ki, bu quyuların da sazlığı diqqətdə saxlanılır. Hər il rayon ərazisində yeni quyular qazılır, mövcud quyular təmir edilir. Hal-hazırda dayandığımız quyunun motorunda nasazlıq var. Quyu aşağı quşu kəndində yerləşir. Siz de gördüğünüz kimi de indi kısa müddətdə təmir edilir, sakinlerin istifadəsinə veriləcəkdir. Məlumat üçün bildirir ki, cari ilin 5 ayında 189 ədəd subartisan quyusu təmir edilərək sakinlerin istifadəsinə verilmişdir. Tovuz suvarma sistemləri idarəsinin apardığı meliorativ tədbirlər nəticəsində hər il Tovuz rayonunda əkilən kənd təsərrüfatı təyinatlı bitkilərin məhsuldarlığı artır. İstər taxıl, istər bostan tərəvəz, istərsə də meyvə bağlarında bol məhsuldarlıq əldə edilir. İndən sonra bir müddət, yani keçəndən sonra da bir dəfə suyu qalır. Ondan sonra hər bir dəqiqə, hər saniyə yaxşı, gözəl nəticə əldə eləmək mümkün olacaq. Əsas indiyə qədər olan suyları vacib şərt idi. Onu da hal-hazırda suladıq, ikinci suyunu da hazırlaşacaq ki, bir müddət üzüm hansı ki, dəymiş hala düşmək üzrə olanda istifadə edəcək, yanda vuracaq. Hələ indən sonra bu sudan sonra hələ bir müddət etkəs. Yani suyumuz hələ ki boldu. Qeyd edək ki, sərhəd kəndlərinin su təminatının yaxşılaşdırılması üçün Tovuz rayon Ağdam kəndində 250 hektar torpaq sahəsinin suvarılması üçün bir ədəd iki aqregatlı nasos stansiyasının tikintisi davam etdirilir.